Mən boyda kişinin üstünə çımxırır. Bir qardaşıma deyəcəyəm, səni işdən çıxartsın, qovsun səni. Bilmirəm o təzə gələn Mavin evdə nə danışıb, necə danışıb ki, bacısı gəlib o boyda idarənin ortasında məni hədələyir. Bir həftə deyil, işə gəlib o Mavin. Özünü müdür kimi aparır. Deyirəm, nə yaxşı ki, Rafi müəllim gəlib çıxdı. Yoxsa əlimdən bir Allaha and olsun, bir xəta çıxacaqdı da. Gəl. Olar Sabri müəllim. Keç otur. Aydın müəllim. Siz artıq neçə müddətdir ki, bu idarədə çalışırsınız. Gərək biləsiniz ki, mən kiminsə gəlib mənim işçilərimə hədə-qorxu gəlməyinə imkan vermərəm. Ələr xüsus da axsaqqalları. Burada hamı öz yerini, öz əməlini bilməlidir. Başa düşmədim. Kim sizə hədə qorxu gəlib ki? Sizin bacılarınız döyüb, bayaq yanınızda idilər ki. Siz nə danışırsınız? Mənim bacım elə şey eləməz. Deməli, mən boyda kişi yalan danışıram. Bilirsən, mənə nə dedi? Dedi ki, Aydınə deyəcəyəm, səni işdən çıxartacaq. Mənim bacım dedi? Bəli, sənin bacım. Burada bir sədir var. O da mənəm. Kimi qovmaq lazımdır, özüm bilərəm. Sabir mənim, düzü mən inanmıram ki, mənim bacım Rizvan dayı belə bir şeydir. Ooo, necə inanmıram? Necə yəni inanmıram? Hə? Nəyə inanmırsan? Rizvan ki, gedə bilərsən. Axı mən... Dedim ki, gedə bilərsən. Başla. Mən Aydın müəllimlə danışacağım ki, bundan sonra belə hal yaşanmasın. Sağ olun, sağ olun mənim. Çox sağ olun. Gərək mən sənə bəzi şeyləri başa salım. Neynədim? Getdim, danışdım. Siz deyən ki. Sağ olun, burada sağ olun. Mən sənə nə demişdim? Əşi, uşaqlar da bilməyəm. İndi ona görə hakim qaldırmayacaq. Olur. Qulaq az. Mən sənə dedim ki, get hər şeyi kişiyə danış. Qoy bilsin. Axı. Dedim sənə, get, danış.